Salam, kanal 13-in efirində mən Lamiyyə Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Milli Məclisin noyabrın 25-də Fransa Senatının Fransa hökumətini qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa çağıran məsləhət xarakterli qəbul etdiyi qətnaməsi ilə bağlı etiraz bəyanatı yayıb. Etiraz bəyanatının mətnini Milli Məclisin sədri Sahibə Qafarova oxuyub. Bəyanatda bildirilir ki, Fransa haqsızı müdafiə etməkdən əl çəkməli, haqlının yanında olmalıdır. Azərbaycan xalqı bundan sonra da Prezident İlham Əliyevin ətrafında yumruq kimi birləşərək dövlətimizə və xalqımıza qarşı yönələn bütün çirkin əməlləri dəf etməyə qadirdir. Bu arada Fransada yaşayan Azərbaycanlı icması torpaqlarını erməni işğaldan azad edən və ərazi bütövlüyünü təmin edən ölkəmizin haqlı mövqeyi və erməni təxribatları ilə əlaqədar Fransa Senatının üzvlərinə müraciət edib. Fransa-Azərbaycan Dialog Asosiasiyası, Ulduz Cəmiyyəti, Alim Elmi Asosiasiyası, Fransa-Azərbaycan Mədəniyyət Asosiasiyası, Fransa-Azərbaycan Gənclər Asosiasiyası, Fransanın Azərbaycanlı Tələbələr Asosiasiyası və Fransadakı Azərbaycanlı icmanın senatorlara ünvanlanan məktublarında bildirilib ki, Dağlıq Qarabağ münaqişəsinin dinç yolla həll olunması məqsədi ilə yaradılmış ATƏT-in Minsk qrupunun 3 həmsədr üzvlərindən biri olan Fransanın Ermənistanın işğalcı siyasətini dəstəkləməsi Dağlıq Qarabağdakı qondarma və cinayətkar rejimin Fransa senatında tanınması ilə bağlı cəhdlər göstərməsi bu ölkədə yaşayan Azərbaycanlı icmanı ciddi şəkildə narahat edir. Fransada yaşayan minlərlə azərbaycanlının bu cəhdi pislədiyini vurğulayan soydaşlarımız ölkə senatını beynəlxalq hüquqa zidd olan qanun layihəsini qəbul etməməyə çağırıb. Bugün Fransanın Azərbaycandakı səfirliyinin qarşısında Fransa Senatının qətnaməsinə qarşı etiraz aksiyası keçirilib. Aksiya iştirakçıları iki ölkə arasında münasibətlərə yenidən baxılmasını tələb edib. Onlar Fransa Senatının qəbul etdiyi qətnamənin ATƏT-in Minsk qrupunun üzvü olan Fransanın vasitəçilik missiyasına uyğun olmadığını bildiriblər. Səfirlik qarşısına toplaşan insanlar qəti şəkildə Fransa Senatının belə bir mövqeyi bildirməsini pisləyib. Eyni zamanda ATƏT üzvlərinin Fransanın vasitəçilik missiyasına yenidən baxılması məsələsi irəli sürülüb. Bundan sonra Fransa ilə Azərbaycan arasında münasibətlərin əvvəlki kimi olmayacağını səsləndirən aksiya iştirakçıları hətta diplomatik əlaqələrin yenidən gözdən keçirilməsi ilə bağlı şüarlar səsləndiriblər. Laçın rayonunun Azərbaycana təhvil verilməsinə artıq sayılı günlər qalıb ermənilər, artıq illərdir ki, məskunlaşdıqları evlərimizdən çıxmağa başlayıblar. Rayonu tərk edən ermənilər Kəlbəcərdəki kimi burada da öz vandallıqlarını nümayiş etdirirlər. Evləri söküb yandırırlar, qapı və pəncərələri, çərçivələr daxil olmaqla mümkün ola biləcək hər şeyi götürməyə çalışırlar. Xatırladaq ki, Laçın rayonu 1992-ci il mayın 18-də işğal olunub. Noyabrın 10-u Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Prezidenti Vladimir Putin arasında imzalanan bəyanat əsasən dekabrın 1-də Laçın rayonu Azərbaycan Silahlı Qüvvələrinin nəzarət altına keçəcək. Ermənistan parlamentinin önündə Paşinyanın istefa tələbi ilə daha bir aksiya keçirilib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, hərbi vəziyyətin aradan qaldırılıb-qaldırılmaması ilə bağlı müzakirələr getdiyi vaxtda Ermənistan parlamentinin önündə bir qrup etirazçı Paşinyan get Nikol Satqın şüarları ilə aksiya keçirib. Əraziyə böyük sayda polis qüvvəsi cəlb edilib. Bugün etdiyi çıxışında Paşinyan məsuliyyətini boyuna alıb, bugünə və gələcəyə görə bütün məsuliyyətin özündə olduğunu, hər şeyə cavabdehlik daşıdığını bildirib. Lakin buna baxmayaraq istefa verməyəcəyini deyib.
Yaxın zamanlarda Xankəndi hava limanı fəaliyyətə başlayacaq. Bu barədə məlumatı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti yayıb. Qurum Azərbaycanın daha 6 hava limanının, o cümlədən Xankəndi aeroportunun beynəlxalq məkan indeksləri kataloquna daxil edilməsini təsdiqləyib. Bir neçə il bundan öncə ermənilər Xocalı hava limanını yenidən quraraq onu Xankəndi hava limanı elan etdilər. Uzun müddət Azərbaycan hökuməti beynəlxalq qurumlara Beynəlxalq Mülki Aviasiya Təşkilatı və Mülki Aviasiya üzrə Avropa Konfransına təsirlər edərək separatçıların bu aeroportdan istifadəsinə imkan vermədi. Hətta uçuşlar olacağı təqdirdə təyyarələrin vurulacağını bildirdi. Ona görə də bu havalimanı uzun müddət separatçıların özünə bağlı qaldı. Lakin açıqlamadan görsənir ki, Xankəndi havalimanına artıq beynəlxalq aeroport statusu veriləcək və fəaliyyətə başlayacaq. Bəs Xankəndi hava limanı kimin nəzarətində olacaq? Burada viza məsələlərinə, giriş-çıxışa, gömrük rəsmiləşdirilmələrinə kim nəzarət edəcək? Qarabağda separatçılıq yeni başlayanda 90-cı illərin əvvəllərində də bu hava limanına nəzarət üstündə xeyli mübarizə getmişdi. O zaman bir müddət bu aeroport rusların nəzarətində olmuşdu və ermənilər təyyarələrlə xeyli sayda silah gətirə bilmişlər. Bu səbəbdən də o zaman nəzarət bir müddət Amuna verilmişdi. İndi necə olacaq? Xankəndi İrəvan, Xankəndi Moskva, Xankəndi Paris və s. beynəlxalq reisləri açılacaq mı? IT üzrə mütəxəssis Osman Gündüzün fikrincə, bu hava limanı bütün miyatsun sevələrin üzünə açılacaqsa, çox ciddi problemlər yaranacaq. Əgər hava limanına yalnız rusiyalı sürhməramlar nəzarət edəcəksə, yalnız separatçıların istifadəsində beynəlxalq uçuşlar olacaqsa, bu ağlasılmaz nəticələrə gətirib çıxaracaq. Azərbaycanın nəzarətində olacaqsa, əmsalda kiçik dövr üçün Türkiyə-Rusiya nəzarəti çərçivəsində Xankəndi hava limanının fəaliyyətinə imkan vermək olar. Uzun illərdir ki, bu aeroportun istifadəsi üçün ermənilər min cür yollara əl atıblar, lakin 10 illərdir ki, buna nail olmayıblar. İndiyə dək heç bir uçuş reallaşdıra bilməyiblər, deyə Osman Gündüz bildirib. Milli Məclisin payız sessiyasının bugün keçirilən növbəti plenar iclasında ətraf mühitin mühafizəsi haqqında qanuna dəyişiklik layihəsi 3-cü oxunuşda müzakirəyə çıxarılıb və qəbul olunub. Qərara əsasən 15 mikrona qədər olan polietilen torbaların, habelə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı, çubuq, çəngəl, bıçaq, boşqab və stəkanların sahibkarlar tərəfindən idxalı, istehsalı, ticarət, ictimai yaşayış və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi qadağan edilib. Qəbul edilmiş qərar əsasən polietilen torbalar 2021-ci il yanvarın 1-dən, digər bir dəfəlik istifadə üçün nəzərdə tutulan məhsullar isə 2021-ci il iyulun 1-dən istifadəsi qadağan edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətində yeni təyinat olub. General-polkovnik Vilayət Eyvazovun imzaladığı əmrlə polis mayoru Elşad Hacıyev Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin KİV və İctimaiyyətlə Əlaqələr Şöbəsinə rəisi vəzifəsinə təyin edilib. Elşad Hacıyev bu təyinata qədər Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri vəzifəsində çalışıb. Xatırladaq ki, Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidməti ləğv edilib. Argentinalı məşhur futbolçu Diego Maradona dünən noyabrın 25-də vəfat edib. 60 yaşlı keçmiş futbolçunun səhhətində ciddi problemlər varmış. O, bir neçə həftə bundan əvvəl subdural hematomaya görə əməliyyat olunub. Maradona evində infarkt keçirərək dünyasını dəyişib. Maradona vətəni Argentinaya 1986-cı ildə Meksikada keçirilən Dünya Futbol Şempionatında qalibiyyət qazandırmışdı. Həmin çempionatın 4-də 1 finalında İngiltərəyə qarşı oyunda 2 qol vuran Maradona futbol tarixinə 2 ziddiyyətli səbəbə görə düşdü. Birinci qolu əli ilə vurmuş, hakim qolu hesabı almış və Maradona sonralar bunu Allahın əli adlandırmışdı. Amma həmin oyunda Maradona 60 metr məsafədə 5 İngiltərə oyuncusunu aldataraq ikinci qolu da vurmuşdu. Bu qol FIFA.com saytının 2002-ci ildə keçirdiyi səsvermədə əsrin qolu titulunu qazanmışdı. Məşhur futbolçu Maradonanın vəfatı ilə əlaqədar vətəni Argentinada matəm elan edilib.
COVID-19 pandemiyasının yarattığı ağır epidemioloji vəziyyət səbəbindən noyabrın 28-dən etibarən Gürcüstanda əlavə sərt məhdudiyyətlər tətbiq olunacaq. Bu barədə Gürcüstanın dövlət qurumlararası koordinasiya şurası qərar qəbul edib. Məlumata görə yeni layihə çərçivəsində bütün restoranların bağlanması, beynəlxalq və ictimai nəqliyyatın hərəkətinin dayandırılması, iri şəhərlərdə saat 21:00-dan 5:00-a kimi komendant saatının tətbiq olunması, ərzaq dükanları və apteklərdən başqa bütün mağazaların bağlanması nəzərdə tutulur. Gürcüstanda sərt karantin rejimi yanvarın 35-nə qədər uzadılıb. Türkiyədə 2016-cı ilin 15 iyulunda FETÖ-nun hərbi çevrilişi idarə etdiyi Akıncı hərbi bazasında hərəkətlərlə bağlı mülki imamlar və Ankaranı bombalayan pilotların da arasında olduğu 475 nəfər müttəhimin cinayət işi üzrə qərar açıqlanıb. Qeyd edək ki, onlardan 365 nəfər saxlanılıb. Akıncı bazasında olduqları müəyyən edilən terror təşkilatının mülki imamları Kemal Batmaz, Hakan Çiçek, Harun Biniş və Nurettin Oruç konstitusiyanı dəyişdirməyə cəhd, prezidentə sui-qəsd və qəsdən öldürmə üzrə təqsirli bilinərək 79 dəfə ömürlük azadlıqdan məhrum ediliblər. Ankaranı vuran pilotlara yanacaq təşkil edən İncirlik 10-cu tanker bazasının komandiri Bekir Ercan Van F-16 pilotlarını yönəldən sabiq polkovnik leytenant Hakan Karakuş, polis hava dairəsini lazerlə işarələyən pilot sabiq mayor Mustafa Əzimətli hərbi çevrilişə cəh zamanı F-16-lara bombalama təlimatlarını çatdıran sabiq kapitan Mustafa Metə Qayğusuz, Ankarada F-16 ilə ilk uçuşu həyata keçirən sabiq mayor Mehmet Fatih Çavur 79 dəfə ömürlük azadlıqdan məhrum ediliblər. Çevrişə cəhd zamanı polis özəl hərəkət dairəsini bombalayan pilot sabiq kapitan Uğur Uzunoğlu 5 dəfə ömürlük azadlıqdan məhrum edilib. Sabiq polkovnik Fatih Yarımbaş isə 9 dəfə ömürlük azadlıqdan məhrum edilib. Aralarında FETÖ-nun rəhbəri olan Fətullah Gülən və mülki imam Adil Öksüzün olduğu 6 nəfərin cinayət işi isə icraat ayrılıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.